Əgər siz də xarici dil öyrənməyə qərar vermisinizsə, o zaman milyonların içinə xoş gəlmisiniz. Bu möhtəşəm bir səyahətdir və bu səyahətdə sizə bol müvəffəqiyyətlər arzu edirik. Bilirsiniz ki, ən böyük səyahətlər elə kiçik bir addımla başlayır. İlkin başda sizə çətin, bəlkə də mümkünsüz gələ bilər, amma unutmayın ki, hər işin yalnız əvvəli çətin olur. Zamanla iradə və əzmlə öhdəsindən gələcəyinizə zərrə qədər belə şüphəniz olmasın əsası olan ilk addım atmaqdır və siz də artıq bunu etmisiniz. Bu önəmli qərarınızı təqdir edirik. Hər kəs dil öyrənə bilər. Dil öyrənmək istedad məsələsi deyil, əzm və fədakarlıq məsələsidir. Təbii ki, düzgün metod və istiqamət çox böyük önəmkəsb edir. Lakin unutmayın ki, dil öyrədilmir, öyrənilir. Yəni bu işin əsas yükü sizin üzərinizə düşür və bu iş sizdə başlayıb, sizdə bitər. Dil öyrənməyi bir məcburiyyət kimi görməyin, əksinə onu ən yaxşı fəaliyyət, maraq və hobbiniz olaraq görün. Bu bənzərsiz səyahətdən zövq alın, inanın ki buna dəyər. Dili kim üçün və ya nə üçün isə öyrənməyin, bunu sırf siz istədiyiniz üçün öyrənin. Amma çox istəməklə də bu iş olmaz, motivasiya ilə nizam-intizam bir-birini tənzimləməlidir. Biri olmazsa, digər biri də işə yaramaz. Dil öyrənmək zaman, əzm və səbir tələb eləyir. Bu bir gün, bir ay çində olan bir şey deyil. Gerçəkçi olun və məsələyə məntiqi yanaşın. Neqativ, toksik insanları dinləməyin. Onlar ən yaxşı halda sizi həvəsdən salacaq. Qərarlı, dözümlü və iradəli olun. Bəzən sizə elə gələcək ki, heç nə bilmirsiniz. Bəzən də nə qədər çox şey bildiyinizi hiss edəcəksiniz. Bu tip psixoloji hallar testəz olacaq. Dözümlü olun. Nə üçün başladığınızı unutmayın. Bu hallar gəlib keçəcək və siz qalib gələcəksiniz. Özünüzü sonda qazanacağınız uğura kökləyin. Heç bir çətinliyin sizə əngəl olmasına izin verməyin. Beyniniz bir superkompüterdir. Yeter ki, onun gücünü aşkarə çıxarmağın yollarını kəşf edin. Qələbə sizindir. Müqayisənin hər növünü hüsandır. Odur ki, özünüzü heç kimlə müqayisə etməyin. Şəxsiyyət təkrarsızdır. Sizin hər biriniz təkrarsız və bənzərsizsiniz. Ona görə də dil öyrənməkdə mükəmməl və tək bir metodu yoxdur. Bu heç mümkün də deyil. Hər kəsin öyrənmə potensialı, sürəti və hətta şəraiti fərqlidir. Biri tez, biri gez öyrənər, biri asan, biri çətin öyrənər. Bu olduqca təbiiidir. Hamı eyni şeydə, eyni dərəcədə mükəmməl ola bilməz. 5 dəfə oxuyun, olmadı 10 dəfə oxuyun, olmadı 50 dəfə oxuyun, 100 dəfə oxuyun. Axır ki olacaq. Hər anın bir öyrənmə tərzi var. Siz də öz öyrənmə üsullarınızı kəşf edin. Dil öyrənməkdə uğur qazanmış insanların sizdən heç bir fərqi yoxdur. Bu sadəcə maraq, istək, əzm və iradənin nəticəsidir. Siz də bacaracaqsınız. Çətindir, edə bilmirəm, məndə alınmır demək ki, mənim dil öyrənmə bacarığım yoxdur kimi zərərli kəlmələrdən uzaq durun. Əmin olun ki, bu qətiyyən belə deyil. İlk başda əksər insanlar bu his və həyəcanı yaşayır. Bu tip ifadələri təkrarlayaraq özünüzdə bilmədən potensialınızı, gücünüzü və bacarığınızı da bir çərçivəyə salıb məhdudlaşdırırsınız. Əksinə, "Mən bacaracağam", "Mütləq almazam", "Mən buna qadirəm" deyin. Özünüzə inanın. Siz düşündüyünüzdən də bacarıqlı və qabiliyyətlisiniz. Siz istəməsəniz, heç kim sizi öyrədə bilməz. Hər işdə işte olduğu kimi dil öyrənmək də içdən gəlməlidir. Əgər bunu doğrudan istəyirsinizsə, o zaman bu iradənin qarşısında heç bir çətinlik və əngəl dayana bilməz. Özünüzü incitmədən, küstürmədən və yormadan öyrənən, az-az öyrənən ama öyrəndiklərinizi mükəmməl öyrənən, qısa bir zaman kəsiyində möhtəşəm və mükəmməl nəticə gözləməyin. Çünki istəklə reallıq üst-üstə düşməyəndə Həyal qırıqlığı yaşaya bilərsiniz və bu da sizi həvəsdən sala bilər. Ona görə də gerçəkçi olun. Məsələn, hər gün 20 söz öyrənin. Olmursa 10 söz öyrənin. Bu da olmursa 5 söz öyrənin. Zamanla istədiyiniz nəticəni alacaqsınız. 3 ay sonra, 6 ay sonra, hətta 1-2 il sonra həyatın sonu deyil. Zamandan qorxmayın. Əsas olan istədiyiniz nətcədir. Əgər siz üzərinizə düşəni səhmli və lazımınca edirsinizsə, mütləq başaracaqsınız öz üzərinizdə hər gün və müntəzəm işləyin unutmayın praktika insanı kamilləşdirir hər zaman pozitiv olun stekana boş yox dolu tərəfindən baxın öyrənmədiklərinizi düşünüb ürəyinizi sıxmayın öyrəndiklərinizə baxıb özünüzdə qürur duyun cəsur və inadkar olun səhv etməkdən qorxmayın dil ilə səhv edilə dil öyrənərl dostlar dil öyrənmək çox gözəl bir fəaliyyətdir Onun size faydalarını saymaqla bitməz. Olur ki, arzuladığınız hədəfə doğru səbirlə, təmkinlə, şikayətlenmədən, təmməllik etmədən addımlayın və etdiyiniz bu gözəl işə sevgi və sayğı ilə yanaşın. Bu yolda qazandığınız ən kiçik uğurunuza görə belə özünüzü mükafatlandırın. Çünki bu təqdirə layiqdir. Çünki buna dəyərsiniz.